Elə bugün Cəbrayılın azadlıq günündə daha bir kədərli, lakin qürur verici həyat hekayəsi olan bir qəhrəmanımızı, Şəhid Səyavuş Kəlbalıyevi sizə tanıdacaq. Cəbrayılda doğulu, belə Cəbrayılın azadlığı uğrunda da canından keçmiş bir qəhrəmanımız idi o. Səyavuş 16 il hərbiçi kimi fəaliyyət göstərib və qarşısına məqsəd qoyub ki, məhz bu sahədə Azərbaycanın ərazi bütövlüyünün təmin olması uğrunda yeri gələrsə canından, qanından keçməyə hazırdır. Və elə də etdi, canından keçdi və doğma Cəbrayılı işğaldan azad olundu. Mayor Kəlbəliyev Səyavuşda 44 günlük vətən müharibəsinin qəhrəmanlarındandır. 6 yaşında ailəsi ilə çıxmışdı Cəbrayıl rayonuna və ən böyük arzusu o idi ki, elə o torpaqları düşməndən işğaldan azad edib ailəsi ilə birlikdə yenidən öz doğma rayonunda yaşasın. 16 il yorulmadan, usanmadan məhz bu amal uğrunda çalışdı. Elə bu amal uğrunda da şəhidlik zirvəsinə ucaldı. Səyavuş Kəlbalıyev 1987-ci ildə Cəbrayılın Xorovlu kəndində anadan olub. Bir çox məcburi köçkün evladları kimi o da uşaqlığını yaşaya bilməyib. Öz elindən, obasından didərgin düşüb. Məktəb illərində hərbiçi olmağı qarşısına məqsəd qoyub. Elə o vaxtdan çavuş deyə çağırırlarmış şəhidimizi. Daim atasına sual verirdi ki, ata, Cəbrayılə getsəm, öz evimizə getsəm, inşallah yəni bir gün təbii ki, torpaqlarımız işğaldan azad ediləndə, torpaqlar evimizə gedəndə, evimizin yolunu mənə bir xatırlat, hardan keçəcəm, hansı tərəflərdən keçəcəm ki, mən evimizə doğru gedək. Çünki biz hər birimiz Cəbrayılı eynən 93-cü ildə qoyub çıxdığımız kimi təsəvvür edirdik ki, evlərimiz necə salamat idi, ağaclarımız, o yaşıllıq, o meşəlik, hər şey o cür təsəvvür edirdik və elə bilirdik ki, Cəbrayılə gedəndə yenə də həmin qonşularımızın əhatəsindən, həyətlərindən keçəcəyik və yenə də öz evimizə doğru gedəcəyik. 2020-ci ilin sentyabrın 27-sində əks hücum əməliyyatlarında Cəbrayıl istiqamətində döyüş tapşırığını Səyavuş yox, müavini yerinə yetirməliymiş. Ancaq israrla o, doğulduğu torpağın işğaldan azad edilməsində özü iştirak etmək istəyib. Müavininin adını siyahıdan çıxartdırıb, öz adını yazdırıb və əməliyyatlara rəhbərli edib. Demişdi ki, mən Cəbrayılı azad edəcəm. Şəhid olmamışdım bir neçə ay qabaq. O mərcanı qəsəbəsinə getdi, Mərcan qəsəbəsində şəkilzad çəkdi, dedi ki, göndərdi bizə uşaqlarını, dedi ki, ata, gedib torpaqları azad edəcəm, gedib orada sizi birinci gəlin, mən aparacağım özüm ona. Çox əziyyətli günlər keçirmişik. O bizim üçün, övladlar üçün, vətən üçün şəhid olub ki, mən, o deyirdi, müharibə olsa, mən müharibəyə gedib, deyirdim, elə deyirsən, atam, anıyam da, övladlarım var, deyirdi ki, ana, elə mən şəhid olacağım, övladlarım mənim adımla qürur duyacaqlar. Mayor Səyavuş Kəlbalıyev döyüşlərdə göstərdiyi şücaətə görə ölümündən sonra vətən uğrunda, igidliyə görə və Füzuli rayonunun işğaldan azad olunmasına görə medalları ilə təltif edilib. Bilurə Mikayəli, İlqar Həsənov, Tele Səhər.